Salam aleyküm hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük sizleri. Kanalımın değerli hanımları, kanalımın güzel hanımları. Bugün hanımlar günlerden cümə günüdür. Cüməniz mübarək olsun. Bugünün xeyri, bərəkəti her birimizin üzerine olsun. İnşallah ki, bugünün xeyrindən, fəzlindən her birimizə pay düşer, her birimiz faydalanmış olarak. Allah Taala bu günə xatir, bu günün xeyrinə xatir, hər birimizə kömək olsun, günahlarımızı bağışlasın, dünyadan köçənlərimizə rəhmət etsin, bu soyuq havada evi olmayanlara ev yetirsin, bu soyuqda vətənin keşiyində duran əsgərlərimizə Allah Taala kömək olsun, öz nəzərində saxlasın. Allah Taala bütün xəstələrə şəfa versin. Allah Taala cümləmizin yardımcısı olsun. Hər bir sıxıntımızda, hər bir problemimizdə Allah Taala bizə kömək olsun. Amin inşallah. Xanımlar yazırlar ki, xanım Fatimə haqqında, Fatimə-i Zəhra haqqında söhbətlər edim. Xanımlar, mən ilk öncə İslamda xanımın dəyərləri haqqında, İslamda xanımın hüquqları haqqında danışmaq istəyirəm. İslamdan öncə xanıma olan baxış necə idi? Əlbəttə ki, xanım Fatimə, Fatimə-i Zəhra xanım olduğu üçün ilk öncə mən İslamdan öncə və İslamda xanıma olan yəni münasibət haqqında danışmalıyam. Ondan sonra qısa xanım Zəhra haqqında da danışacağım. Ancaq xanım Zəhra haqqında daha geniş formada inşallah ki növbəti videolarımızda Allah Taala kanalımızı ömürlü etsin. Yəni inşallah o qədər yəni mövzular, o qədər paylaşımlar olacaq ki. Xanımlar, bilirsiniz, yəni bilənlər bilir, bilməyənlər üçün deyirəm. Xanımlar, yəni qadınlar tarix boyu zülümlərə məruz qalıblar. Xanım hüquqları tapdalanıb, xanımın şəxsiyyəti ayaqlar altına atılıb, belə deyək. Xanım zərif bir, incə bir varlıq olduğu üçün, yəni kişi ilə müqayisədə fiziki görünüş zərf, fiziksel olarak xanım daha zərif olduğu için xanım həmişə qadınlar işkəncələrə, zorakılıqlara məruz qalınır. Bu daha çox cahiliyyət dövründə Ərəbistan mühitində olub xanımlar. Onlar qızların dünyaya gəlməsini bir faciə kimi qəbul edirdilər. Qız uşaqlarını hətta diri-diri bastırırdılar. Deyirdilər ki, qızlar bizim övladlarımız deyirlər, oğlanlar bizim övladlarımızdır. Qadına heç bir mirasdan pay verilmirdi. İslam dini gəldi, həmin bu cahil, cahiliyana təfəkkür tərzi ilə mübarizəyə başladı, qadın hüquqlarını bərpa etməyə başladı, qadının da kişilər kimi eyni bərabər hüquqa malik olmasını göstərən yəni qanunlar nümayiş etdirməyə başladı. Ona görə də xanımlar, hər birimiz İslam dininə borcluyuq. İslamın hər birimizin boynunda haqqı var. Yəni bizim hüquqlarımızı İslam bərpa etdi. Bir xanım deməli gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm xanımların yanına. Daha doğrusu Cəfər ibn Əbu Talibin xanımı Əsma ibn Ubeyş olur. Gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm xanımlarının yanına, soruşur ki, Quranda xanımlar haqqında bir ayə varmı? Peyğəmbər xanımları cavab verirlər ki, yəni xəbərsizdirlər, xəbərsiz olduqlarını deyirlər. Həmin xanım gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm huzuruna, deyir ki, ey Peyğəmbərin elçisi, biz qadınlar bu zorakılığa, bu zəlalətə, bu zillətə məhkumuq mu? Doğrudan mı? Yəni biz bu həyatı yaşamağa məcburuq? Peyğəmbər sallallahu əleyhi və səlləm sual edir ki, niyə, nədən? Həmin xanım cavab verir ki, bəs biz kişilərlə eyni bərabər hüquqlu deyilik, Quranda bu haqda ayə varmı? Həmin zaman xanımlar hicrətin 5-ci ili olur, artıq İslam 18 il olur ki, yaranmış olur. Bildiyiniz kimi Peyğəmbər sallallahu 10 il Məkkədə Peyğəmbərliyi yəni təbliğ edir, İslamı təbliğ edir, ondan sonra Peyğəmbər köç edir Mədinəyə.
artıq hicrətin 5-ci ilidir. Köç etmək, hicrət etmək, yəni xanımlar köç etmək həmin zamanda tarixi əlamətdar bir hadisə ilə, yəni adlandırırdılar. Peyğəmbər sallallahu da köç etdiyi üçün Mədinəyə, keçən videolarında da qeyd etmişdim, həmin vaxtdan tarix başlanır hicrətli hesablanmağa. Hicrətin 5-ci ili olur həmin zaman, 5 il oradan 10 ildə bilirik ki, Məkkədə, yəni İslamı təbliğ edib olur. 13 il deməli Məkkədə təbliğ edir. 5 ildə artıq hicrətin 5-ci ilidir. Xanım həmin sözü deyəndə. Deməli artıq İslam 18 ildir yaranır. Buna baxmayaraq hələ də qadınların kişilərlə bərabər hüquqlu olmasından xəbərsiz olan insanlar var. Xanımlar hələ 14 əsr keçib hələ də Qurandan xəbərsiz olan insanlar var. İslamda qadına olan dəyər haqqında, yəni xəbərsiz olan insanlar var. Həmin vaxt hələ 18 ildir, İslam yaranmışdı. Peyğəmbər səlavatullaya Əhzab surəsinin 35-ci ayəsi nazil olur. Yəni elə belə boşu boşuna Peyğəmbərə ayələr nazil olmur. Hər hansı bir hadisə baş verir. Məsələn, bu xanım Peyğəmbərə sual verir. Peyğəmbər həmin xanıma cavab verməlidir. Peyğəmbər səlavatullahın da buyurduğu, dediyi kəlimələr, sözlər heç biri özünə aid deyil. Hamısı Allahın buyurduqlarıdır. Həmin vaxta qədər İslam, yəni qadın zorakılığına qarşı mübarizə aparmışdı. Quranda, hədislərdə kifayət qədər nümunələr var idi. Ancaq xəbərsiz olan insanlar üçün deməli İslam Quran son olaraq Əhzab surəsinin 35-ci ayəsində aydın şəkildə qadınların da kişilərlə bərabər hüquqlu olduğunu göstərir. Da bundan artıq yəni Quran bizə nəyi göstərsin ay xanımlar? Deməli həmin ayədə buyurulur. Diqqət edin xanımlar. Buyurulur ki, həqiqətən müsəlman kişilər və həqiqətən müsəlman qadınlar, həqiqətən iman gətirən kişilər və həqiqətən iman gətirən xanımlar eyni gedir. Xanım da kişi ilə eyni gedir. Allahı daha çox yad edən kişilər və daha çox yad edən xanımlar, Allahın hökmlərinə daha çox əməl edən kişilər və daha çox əməl edən xanımlar, iffətli kişilər və iffətli xanımlar, doğru danışan kişilər və doğru danışan xanımlar, səbr edən kişilər və səbr edən xanımlar, xeyriyyəçi kişilər və xeyriyyəçi xanımlar, təvazökar kişilər və təvazökar xanımlar, oruç tutan kişilər və oruç tutan xanımlar. Bunlar buyurulduqdan sonra sonunda da buyurulur ki, Allah onlar üçün bağışlanmaq və böyük mükafat yəni qoymuşdur. Allah Taala sonuncu dəfə olaraq bu ayə ilə xanımın da kişi ilə bərabər hüquqlu olduğunu aydın şəkildə göstərir. Yəni Allaha gedən yöndə, Allaha gedən yolda qadınların da kişilərlə cinsinə bərabər addımladığını və bütün şərtlərdən faydalana biləcəklərini aydın şəkildə göstərir. Quranda buyurulur ki, qadın, yəni uşağına süd verən qadın həmin süd verdiyi üçün həyat yoldaşından muz tələb edə bilər. Bu ayə bir mənalı qarşılanmır. Bəzən deyirlər ki, necə ola bilər xanım, yəni uşağına süd vermək üçün həyat yoldaşından muz tələb edir. Xanımlar hansı bir ana övladını qidalandırmaq üçün kimdənsə, yəni muz tələb edər, hələ bir işdə yaşadığı həyat yoldaşından. Ona görə də bizlər, yəni sıravi insanlar, Quranın hər bir ayəsini oxuyub anlamaq qabiliyyətinə malik deyilik. Ona görə də biz Quran ayələrinin zahirini götürməməliyik. Həmin ayələrin təfsirə ehtiyacı var. Təfsir deyilən bir elm var, həmin elmin alimləri var. Ona görə də biz, yəni anlamadığımız ayələrin təfsirlərinə baxmalıyıq. Bəzi insanlar qəbul etmirlər ki, biz nəyə görə alimlərin fikirlərinə önəm verməliyik? Biz Qurana önəm veririk, Peyğəmbər hədislərinə. Ay xanımlar, axı biz insanlar iki cümləni yaza bilmiriksə, iki cümləni sona gətirənə qədər heç bir durğu işarəsindən istifadə etmiriksə, iki cümləni sonuna gətirənə qədər 1 milyon dənə səhvlər ediriksə, təbii ki, bu bir bənzətmədir, ediriksə, biz Quran ayələrini necə oxuyub, yəni anlaya bilərik? Bunun üçün bizim güclü məntiqimiz olmalıdır, bir əqlimiz olmalıdır. Ona görə də təfsir deyilən bir elm var xanımlar, təfsir alimləri var. Bəs necə olur bir insan gedir, 6 ilini, 7 ilini sərf edir, oxuyur, həkim olur və biz bütün həyatımızı həmin həkimə etibar edə bilirik, inanırıq. Bütün belə deyək də bədənimizi ona etibar edirik, həkim kəsir, tökür, tikir,
Yəni etibar edirik bu 7 il oxumağına, onu bəs edir, biz ona inanırıq, etibar edirik. Bəs necə olur? Alimin 70 yaşı var, həyatının 50 ilini, 60 ilini elmə sərf edir. Biz onun verdiyi izaha inanmırıq. Həmin alim öz fikirlərini demir ki, həmin alim də biz oxuduğumuz ayələri oxuyur, xanımlar. Hansı ki biz anlaya bilmirik, həmin ayələrə izah verir. Təfsir nə deməkdir? İzah vermək, yorum yazmaq, yorum yapmaq. Yəni onu daha aydın şəkildə bizə izah edir və biz də onu anlayırıq. Alim özündən demir, alim də həmin Quran ayəsini daha yaxşı formada bizim qarşımıza qoyur. Əslində deməli, qadın uşağına süd verdiyinə görə həyat yoldaşına muz alarda məna nədir? Məna budur ki, İslam açıq aydın qadının bütün söz haqqına malik olduğunu göstərir. Bütün yəni işlərində ixtiyar sahib olduğunu göstərmək istəyir ki, süd də qadının özünə məxsusdur. İstəyərsə, həmin kişinin övladının südü verir, verdiyi üçün həmin kişidən onun muzunu tələb edə bilər. Daha İslam demir, xanım tez dursun, həyat yoldaşına muz istəsin. Yəni, xanımlar da bundan sui-istifadə etməməlidir. Sadəcə orada o vurgulanır ki, xanım istədiyində söz haqqına malikdir, istədiyində ixtiyar sahibidir. Yenə təkrar edirəm, süd xanımın özünə aid olduğu üçün uşağın atasından muz tələb edə bilər. İslam buyurur ki, kişi qadına əmr edə bilməz. Niyə yeməyi bişirmədin, niyə evi yığışdırmadın? Ancaq qadınlar da bundan sui-istifadə etməməlidir. Qadın da öz vəzifəsini bilməlidir. Həyat yoldaşı səhər gedib, axşam gəlir, yəni qazanc dalınca gedir, onun ailəsinin ehtiyaclarını ödəyir. Bəs bu ev işində xanım özü görməlidir də. Sadəcə İslam orada kişiyə, yəni icazə verir, bir əmr etməyə ki, qadının şəxsiyyəti alçalmasın. Başa düşdünüz xanımlar? Xanımlar bundan sui-istifadə etməsinlər, yəni xanımlar da öz vəzifələrini vaxtında yerinə yetirsinlər. Bu cür, yəni bizə dəyər verən, xanımlara dəyər verən bir dinə biz bir dini biz necə sevməyə bilərik, bir dini biz necə qəbul etməyə bilərik? Ona görə biz bu dinə necə deyərlər, sonsuz təşəkkürlər edirik. Biz bu dinə borcluyuq. Bir az da Həzrət Fatimə haqqında danışmaq istəyirəm xanımlar, Fatimə-i Zəhra haqqında danışmaq istəyirəm. Peyğəmbər sallallahu buyurur ki, Məryəm öz zəmanəsinin qadınlarının xanımı idi, Həzrət Məryəm, Həzrəti İsa'nın anası. Öz zəmanəsinin, yəni öz dövründə yaşayan qadınların xanımı idi, ancaq mənim qızım Fatimə bütün dünya qadınlarının xanımıdır. Yəni burada Peyğəmbər sallallahu Fatimə onun qızı olduğu üçün bunu demir. Fatimənin məqamına görə onu deyir. Fatimənin imanına görə onu deyir. Başqa bir hədisdə Peyğəmbər sallallahu buyurur ki, Fatimə mənim bədənimin bir parçasıdır. Gözlərimin nuru, qəlbimin meyvəsi və ruhumdur. O insan sifətində olan bir huridir. Başqa bir hədisdə də buyurulur ki, Peyğəmbər sallallahu Həzrət Fatimənə çox diqqət göstərirdi, onu bağrına basırdı, öpürdü, nəvaziş göstərirdi. Bunu yəni görən Ayşə sual edir ki, yəni Peyğəmbər olsun, övladlar arasında bir ayrı seçkili olsun, nəyə görə belə edir? Peyğəmbər sallallahu cavab verir ki, mən Fatiməni qucaqladığım zaman, onun bağrıma bastığım zaman cənnətin iyini duyuram. Cənnət meyvələrinin iyini duyuram. Xanımlar, ona da açıqlama gətirəcəm. Peyğəmbər sallallahu övladları arasında ayrı seçilik əsla etmirdi. İslam dini kəskinliklə, qətiyyətlə buna qarşıdır ki, valideyn övladlar arasında ayrı seçkilik etməməlidir. Bir övlada diqqət göstərdiyimiz zaman, nəvaziş göstərdiyimiz zaman, hətta bir övlad öpdüyümüz zaman digər övladlara da həmin diqqəti, həmin qayğını göstərməliyik. Ancaq Peyğəmbər sallallahu belə bir hədis var ki, əgər ayrı seçkilik qoymaq istəsəniz, qızlarınıza daha çox nəvaziş göstərin. Qız da yəni incə bir varlıq olduğu üçün fiziksel olaraq kişilərdən daha yəni zərif, yaxşı mənada da, yəni pis mənada yox, daha biraz gücsüz olduğu üçün qızlara daha çox nəvaziş göstərin. Əsla yəni övladlar arasında ayrı seçkilik etməyin. Peyğəmbərin bu, yəni hərəkəti, bu əməli qızı Fatmiyyə Zəhranın məqamına görə idi. Deməli, xanımlar, Peyğəmbərin peyğəmbərliyinin 5-ci ilini yaşayırdı, hələ təzə peyğəmbərliyə seçilmişdi, həyatının ən ağır dönəmlərini yaşayırdı Peyğəmbər. Bilirsiniz ki, Peyğəmbərə çoxlu təzyiqlər olunurdu və bu təzyiqlər dözülməz bir hala gəlmişdi. Bir tərəfdə şirk, yəni Allah şərik qoşmaq, bütpərəslik, cahillik, yəni
xurafata köklənmiş bir mühit var idi Peyğəmbərin bir tərəfində. Bir tərəfdə qəbilələr arasında müharibə, bir tərəfdə zorba hakimiyyət. Yəni belə bir mühitin ortasında qalmışdı Peyğəmbər sallallahu. Yəni iman lazım idi ki, insan önə doğru getsin, öz yəni imanında qala bilsin. Peyğəmbər sallallahu daim gələcəyə doğru baxırdı, irəliyə doğru baxırdı. Necə deyərlər, bu qara buludların arxasından parlaq günəşin gələcəyi günü bilirdi və gözləyirdi. Deməli, bu illərdə Peyğəmbər sallallahu həyatında bir çox hadisələr olur. Allahın əmri ilə Peyğəmbər sallallahu Asim olan mələkaut aləminə məraca gedir, məraca göndərilir. İsra surəsinin 1-ci ayəsində buyurulur ki, öz nişanələrimizi ona göstərmək üçün məraca göndərdik Peyğəmbər sallallahu xanımları. Peyğəmbər sallallahu xanımlar öz gözləri ilə o uca asimanın ənginliklərində, yaxınlıqlarında Allah Tala'nın əzəmətinin nişanələrini öz gözləri ilə görür. Yəni bu bir gerçəkdir. Böyük ruhu olan Peyğəmbərin ruhu daha da böyüyür. Şiyə və əhl-i sünnə alimlərinin birlikdə hər iki əqidə sahib olan alimlərin, yəni ortaq qəbul etdikləri bir hədisdə buyurulur ki, Peyğəmbər sallallahu miraca gedərkən, behiştdən keçərkən, yəni mirazda olarkən, behiştdən keçərkən, Cəbrail əleyhissalam Tuba ağacının meyvəsindən həmin həzrətə verir və Peyğəmbər sallallahu mirazdan qayıtdıqdan sonra, yəni həmin meyvədən xanım Fatimənin nütfəsi əmələ gəlir. Cənnət meyvələrinin pak şirəsindən nütfəsi yaranmış, atası Peyğəmbər sallallahu olan, anası Xədicə-i Kübra olan, sədaqətli, səxavətli, fədakar bir anadan, Peyğəmbər atadan və cənnət meyvələrinin pak şirəsindən nütfəsi yaranmış xanım belə bir, yəni məqam sahib olmalıydı. Yəni xanım Fatimənin məqamları barəsində də inşallah gələn videolarımda danışacağam. Xanım Fatimənin başına gələnlərdən, yəni ona olan zülmkarlıqlardan danışacağam xanımlar. Videomu çox uzatmaq istəmirəm. Videomu burada sonlandırmaq istəyirəm. İnşallah xanım Fatimə haqqında geniş gələn videolarımda. Xanımlar, videomu sonlandırıb yüklənməyə qoyacağam. Bu arada keçən dəfə sizə qeyd etdim ki, deməli o şüşəli dolabımın biri, yəni ölçü götürməmiş usta, mən istəməmişdim, sonradan peşman oldum. Oğluma dedim, oğlum zəng etdi, usta dedi, artıq kəsmişəm, kusoklara ayırmışam, dedi, eyb yoxdur, həmin dolabında digərinin ölçüsü var, onun da ölçüsünü götürün, yəni kəsin. Dedi ki, hələ əlimdə yəni kusok yoxdur, böyük parçadır, kəsdiyim zaman gətirərəm. Mən artıq həmin dolabı da səliqəyə salmışdım. Oğlum bu axşam mənə zəng etdi ki, mama, bəs işdən gələndə usta gələcək, həmin dolabın da, yəni ölçüsündə kəsib, gətirib rəf salacaq. Mən çox sevindim xanımlar, həmin dolabı boşaltdım. Usta gətirdi, saldı, yerləşdirdi. Yenidən həmin deməli dolaba rəf qoyulduğu üçün mən ora boşqabları yığırdım da düzənləyicilərdə. Həmin boşqablar olan düzənləyicini digər dolaba keçirdim. Həmin dolaba da başqa bir şeylər yerləşdirdim. İnşallah ki, sabahki videomda izləyirsiniz. Bir çox xanımlar yazıblar. Xanımlar, bütün yorumları, rəyləri oxuyuram. Sadəcə çatdıra bildiyim qədər cavab yazıram. İnşallah ki, qalanlarına da cavab yazacağım. Bir çox xanımlar, bəlkə 5-6 xanım həmin ustanın nömrəsini məndən istəmişdi. Mən də demişdim, oğlumla yəni, icazə alıb yazaram. Ustadan da axşam soruşdum, oğlumla da icazə aldım. Yəni, həmin nömrəni indi vaxt edən kimi xanımlar yazdığınız rəylərə yazacağım, ustanın nömrəsini yazacağım. Çox yaxşı ustadır, yəni mən məmnun qaldım. İnşallah ki, dolabıma da növbət aylarda yığdıracağım. Belə xanımlar, bir dənə şey qeyd edeyim, ola bilər vergi ödəyicisi olan xanımların yəni işinə gələr, onlar üçün faydalı olar. Dünən unutdum, qeyd etmədim. Xanımlar, vergilərdə də qiymətlər bahalaşıb, mən sosial yardıma, sosial xidmətə, yəni mən 62 manat 50 qəpik ödəyirdim, rayon qeydiyyatında olan xanımlar 30 manat ödəyir, mən Bakı qeydiyyatında olduğum üçün 62 manat 50 qəpik ödəyirdim, o qalxıb olub 75 manat, tibbi siğortaya 10 manat ödəyirdim, qalxıb olub 12 manat, vergilərə də 5%-dən mən ödəyirdim,
Hələ vericilərdə qalxma yoxdur, inşallah da ki olmaz. Yəni onlarda da bahalaşma var. Yəni verici ödəyiciləri xanımların üçün faydalı olar deyə bunu da qeyd etdim. Bu qədər xanımlar, bugünlük bu qədər. Mən sizinlə sağollaşıram, videomu sonlandırıram. Sağ olun, Allah amanında qalın. Allah əmanət olun, gözəl xanımlar.